Burada maraqlı cəhət nədir? Yəni çox gözəl təsvir etdir Niyaz bəy. Yəni avtoritar sistemi ki faktiki bu avantyura ilə məşğuldur. Amma Nicat, burada maraqlı cəhət ondan ibarət ki, Misirdən və Tunisdən bir qədər fərqli olaraq burada heç normal bir siyasi sistem də yoxdur. Siyasi partiyalar da yoxdur. Ümumiyyətlə qəbilələrdən ibarətdir bunların. Yəni bu halda bu hadisələr hansı nöqtəyə kimi inkişaf edə bilər? Tutaq ki, məsəl üçün Qaddafi devrildi. Yəni tutaq indi Misirdə hərbçilərin nəzarəti altında, amma keçincə hansısa bir strukturdan söhbət açılır. Tunisdə də pis yaxşı hökumət var. Burada necə inkişaf edə bilər hadisələr? Bu qəbilələr necə razılığa gələ bilərlər? Birincisi, Tunisdə, Misirdə siyasi sistem, hər hansı bir siyasi sistem olsa da, mən keçən verişimizdə də dedim, hələ vəziyyətin hansı məcrada belə deyək, inkişaf eləməyinə proqnoz vermək çox tezdir. Çünki biz keçən verişdə də toxunduq ki, Misirdə onda bu hadisə daha yeni idi. Misirdə, misal üçün, Ali Hərbi Şura, yəni müəyyən bir koalisiya hazırlamışdılar. Hazırlayıblar, hazırda da o koalisiya var və hətta ora müsəlman qardaşları, o, hansılar ki, artıq bir neçə böyük bir dönəmdir ki, Misirdə demək olar ki, gizli fəaliyyət göstərdilər. Onları 50 nəfərli həmin koalisiyada müsəlman qardaşlarının 4 nümayəndəsi var. Lakin bu koalisiyanın hər hansı bir yeni sistem, yeni hakimiyyət qurmağı hələ bir çox politoloqlar çox belə ehtiyatla yəni proqnoz edirlər. Eyni zamanda da Tunisdə. Tunisdə heç bir konkret, misal üçün bir neçə qanunun ləğvi haqqında biz eşitdik, amma indiyəcən heç bir konkret addımlar atılmayıb. Və belə artıq fikir də dolaşır ki, dəyişən məhz simalar olacaq, yəni sistemlər olmayacaq. Bildiyimiz kimi bir neçə gün bundan əvvəl elə Tunisdə də, Misirdə də yeni etiraz aksiyaları baş vermişdi və hər hansı bir yeni sistemin formalaşdırılması, yeni siyasi konstruksiyanın, yəni ölkə daxili konstruksiyanın formalaşması haqqında hələ heç bir söhbət gedmir. Müammar Qaddafiyə gələndə, bəli, kifayət qədər irrasional şəxsdir, lakin siyasətçidir həm də. Lakin onun irrasionallığını başqa yöndə izah etsək, bəlkə də bunu siyasi manevrlər kimi də adlandırır, manevrçilik kimi də adlandırmaq olar. Müammar Qaddafinin Ben Əlidən və Misirin prezidenti Mübarəkdən seçilən cəhətləri, birincisi odur ki, indi bu belə qədər bəlkə də gülünc səslənir, amma bu var, Müammar Qaddafi siyasi liderdən əlavə həm də bir belə deyək də nəzəriyyətçidir. Bildiyimiz kimi onun yaşıl kitabı var, Niyaz müəllim yaxşı bilər və orada üçüncü dünya nəzəriyyəsini hazırlamışdı o üçtonluqda. Marksın kommunizminə əleyhinə və eyni zamanda Adam Smithin kapitalizmə əleyhinə. Orta bir nəzəriyyə. Orta bir, daha çox deyirlər ki, indi mən təəssüf ki, kitabın özünü oxumamışam, amma şərhləri oxumuşam o kitaba. Daha çox deyirlər ki, vaxtı ilə Rus anarxiyası Kropotkinin fikirlərinə yaxın olan bir fikirlərdir və elə Liviyanın daxili idarəçiliyində də deyirlər ki, belə deyək də, anarxist bir qurum kimi, siyasi dövlət qurumu kimi, siyasi dövlət qurumu düzənlənmişdir. Əlbəttə, indi anarxik dövlət biraz qəribə səslənir. Amma bildiyimiz kimi, Liviyada Niyaz bəy də qeyd elədi, Müammar Qaddafinin heç bir rəsmi statusu yoxdur. Yəni, sadəcə o da inqilab lideri kimi özünü təqdim edir. 69-cu ildəki keçən əsrin 69-cu baş verən inqilab və qanunvericili orqanı Ali Milli Komitə, Kongres və icraçı orqanları Ali Milli Komitə ifadə edir. Amma məsələ ondadır ki, həmin bu Ali Milli Kongresə misal üçün məsələlər, lakin yerlərdə olan milli komitələr çarptığı məsələlər müzakirə oluna bilər. Yəni, Ali Milli yəni, Kongres bu struktur özü ki, heç bir, özü heç bir, bəli, güya ki, amma özü heç bir, belə deyək də, məsələləri ortaya qoya bilməz. Yalnız yerlərdə olan milli komitələr hər hansı bir məsələni müzakirə elədiyidən, ortaya qoyduqdan sonra Ali Milli Komitəyə çıxardır. Bu da elə biraz o
Ve kommunalarda yerlerde mövcuddur. Hansı ki həmin kommunalardan həmin milli komitələrə nümayəndələr seçilir. Seçki prosesi nədir? Seçki prosesi də hə onu konkret necədir bilmirəm. Yəni orada ümumi güya səs vermək filan var. Və o yaşıl kitabında da onu göstərib ki, yəni biz əsl demokratiyanın qurucusuyuq. Çünki səs vermə artıq yerlərdə baş verir. Hətta büdcə də yer, yəni büdcə dövlət büdcəsi də hər hansı bir belə deyək də dövlət bir orqanlarına yox, həmin komitələr, həmin konqreslər arasında bölüşdürülür. Bəli, belə bir sistem var. Kifayət qədər bir qədər qarışıq sistemdir, amma bəlkə elə siz dediyiniz kimi bu qəbilələr sistemində bəlkə də həm də elə effektiv sistemdir. Yəni bunu deyə bilərik, bilmərik, bu biraz araşdırmaq lazımdır. Gələcək hadisələrin məhz Liviyada sonradan necə davam eləməyi elə keçən dəfə dedim, Misirdə və Tunisdə necə çətin idisə, təbii ki, burada daha çətindir. Və keçən dəfə maraqlı bir şey oldu, mən domino prinsipini qeyd elədim və Niyaz mənə dedi ki, domino prinsipi olsaydı Tunisdən sonra Liviya olardı. Və siz də bayaq dediniz ki, Liviya heç tamamilə, o biri ərəb dövlətlərindən ən çox, ən az belə deyək də, fikrə gələcək bir dövlət idi ki, orada belə bir hadisələr baş verə bilər, amma məsliyi oldu. Və çox maraqlı. Və üzr istəyirəm, bu yaxınlarda Facebookda mən maraqlı bir şəkil gördüm. Onda elə Misirdə hadisələr çox belə dinamik inkişaf edirdi və hətta mübarək təzə, yəni öz vəzifəsindən imtina eləmişdi. Maraqlı bir şəkil var idi ki, Kəddafi elə dediyiniz ki, bu hərdən belə epataj hərəkətlər eləməyə xoşluyur qeyrə. Bir şəkil çəkdirib. Bir əlin Ben Ali'nin çiyninə qoymuşdu, bir əlində mübarək. Facebookda bu şəkli qoyub yazmışlar ki, qırıldı qolum qanadı. Bir həftədən sonra Liviyada hadisələr baş verdi. Burada indi maraqlı proses nədən ibarətdir? Məsəl üçün, faktiki belə baxanda ssenari eynidir. Məsəl üçün, Tunisdə də insanlar bir qədər, məsəl üçün, yüzlərlə, minlərlə insanlar küçələsdir, amma say artdıqca gördüyü tərəfdarlar da artdı və istifalar çoxaldı. Misirdə də pis, yaxşı ssenari eyni idi. Yəni, insanlar kütlə çoxaldıqca mübarəkdən imtina edənlərin sayı da çoxaldı. İndi görürük ki, eyni ssenari Liviyada da baş verir. İnsanlar, deməli, kütlə daha çox fəallaşdıqca istifa verən nazirlərin sayı çoxalır. Xarici ölkələrdə səfirlər Qaddafidən imtina edilər. Hətta yayılır şayələrə görə öz qohuma qərabəsində artıq qaçmaq yollarını axtarırlar. Üzrəkdən, Orxan, bir şey də fikir verir ki, hadisələr inkişaf etdikcə xarici dövlətlərin də çıxışları daha da kəskinləşir. Elə məsələ o nöqtəyə nəzərdən yanaşdır, Nicat doğru qeyd etdi. Məsələn, iki həftə bundan qabağa Rusiya prezidenti Medvedev daha yumuşaq ifadələr işlədirdi. Məsələn, Qaddafin adını səhmir, deyirdi, yox, fəlakətin qarşısını almaq lazım, yumuşaq üçün. Dünən mən baxdım Medvedevin çıxışına, artıq deyir ki, orada böyük beynəlxalq hüquqa zidd cinayətlər baş verir, bunun qarşısı alınmalıdır. Fransa prezidenti konkret adını çəkir ki, Qaddafi getməlidir və müəyyən artıq toplantılar da keçir. Məsələn, NATO-nun bu dünən deyəsən toplantısı oldu, Rasmussen yığmışdı bütün ölkələr. BMT-də ki, artıq biz hətta o barədə düşünməliyik ki, Britaniyanın ayrıca münasibət var. Hətta bizə insan haqları şurası. Yəni, NATO səviyyəsində hətta o qərara yaxındırlar. Əgər bu proses davam etsə, müdaxilə məsələn, necə ki, 99-cu ildə məsələn, Belqrada zərbələr endirilməmişdi. Əgər insan fəlakəti artarsa, belə bir ssenari, yəni bu ssenarin real ola bilməsi necə dəyərləndirirsiniz? Mən çox, bax, bizim hər birimiz ümumi mənzərəni təsvir eləməyə çalışırıq da, yəni müxtəlif rakuslardan baxırıq. Çox mürəkkəbdir vəziyyət, yəni tək Liviya ilə bağlı deyil, yəni Ərəb dünyası ilə bağlı vəziyyət mürəkkəbdir. Oxşarlıqlar çoxdur. Mən keçən dəfə yəni domino prinsipi dedikdə, yəni hadisələrin yəni ölkə-ölkə, qonşudan qonşuya keçməyəcəyini nəzərə tutun. Amma təbii ki, qaçılmaz prosesdir bu baş verəcəkdir. Bu Liviyada çox bir məsələ toxunmaq istəyirəm Nicat bəyəndə. Qəbilə quruluşu doğrudan da oturuşmuş quruluşdur. Bundan da manipülasiya eləməyə çalışır Qəzafi. Qəzafinin deməli dünənki çıxışında siz əgər baxdınızsa, deməli özün tərəfdarlarını yəni yığıbdı. Bu tərəfdarlar da mən sizə deyim ki, yanında tək ola bilsin qəbiləsi. Qəbiləsi Bəni Qəzazifdir. Bəni Qəzazifdir. Amma çoxları imtina edib, bir çox qəbilə artıq. Bütün yanında bir nəfər qəbilə şeyxi yoxdur.
Yani bu sadece ritorik. Ben o bak dedim ki despotizmin anatomiyasına sinə baxanda nədir bu? Evvela milli maraqlar təbii ki ailə və şəxsi maraqların kölgəsində yaxud da şəxsi maraqlar ancaq milli maraqlar kimi təqdim olunur. İkincisi də yani milli maraqlar əgər mən hakimiyyətdən getsəm belə də ölkənin quruluşu, vətəndaşlar arasında birlik, bu münasibətlərin qalmasını tələb edir də. Yəni bunu düşünürsənsə xeyr. Qəzafi müraciətində deyir ki, bütün əhali silahlandırılacaq. Qəbilələr ayrıca vurulur, qəbilələr silahlandırılacaq, ölkə Liviya qana bulanacaq. Bu açıq şəkildə, yəni bunun ərəbcə qulaq asdığı və özün çıxışında bildirdiyi məqamlardır. İkincisi, məsələn, bu ölkəyə qarşı tutaq ki, sonraki, özündən sonraki mərhələdə öz istəyirəm, ölkəyə qarşı təziklər, məsələn, bunu düşündürmür. Yəni də Əl-Qaidə, yəni halbuki Liviyada Əl-Qaidənin mövcudluğu barədə ehtimallar çox zəifdir. Ayrı-ayrı orada İslamçı, yəni İslamı deməli gündəmə dayanan qüvvələr var. Bu oğlu Seyfülislam çıxır deyir ki, Liviyada 15 əmirlik yaratmaq və ad da çəkir. Məsələn, Əl-Qaidada bir nəfərin adını çəkir ki, bu bunların başında da bu dayanacaq. O dönənləri ondan daha bir gün əvvəl müraciət elədi, televiziyada da çıxış elədi və bildirdi ki, bizim belə, mənim şəxsən belə bir planım yoxdur, biz xalqla bir yerdəyik. Necə ki, Misirdə İxvanın Müslümin, tutaq ki, İranın dini rəhbərinin dediyinə cavab olaraq bildirmişdi. Sadəcə bu xalq hərəkatıdır, xalq inqilabıdır. Buna bir, bunu da biz bir tərkib səs kimi çıxış eləyik. Yəni bu istibdadın çox, yəni, həm bildirdikləri, həm planları, həm də reaksiyaları çox oxşar olur bəzən. Burada məsələn sonraki rasional doğrudan da irrasional təəssürat bağışlayır. Bu irrasionallıq da çox ağır fəlakətlərə gətirib çıxara bilər. Biz bayaqları məncə toxunduq o məsələ ki, bunun kimyəvi silahı var mı? Yox məndə var sinal. Onu tətbiq etməyə qalxışarsa nələr baş verə bilər? Və ölkəyə bu fonda xarici region üçün məncə təhlükə törədir. Xarici hərbi müdaxilə NATO-nun bu məsələni müzakirə eləməsi Liviyanın özündə də həm keçmiş diplomatlar, böyük diplomatlar korpusu istefa verib xalqın tərəfinə, o cümlədən hərbiçilər ayrı-ayrı bölgələrdə olan, bunların içində briqada generalı da var, deməli polkovnik də var. Nazirlər də var. Və hətta deməli hakim var, deməli var. Ədliyyə naziri. Sadəcə. Bütün bunlar onu göstərmir ki, artıq sayılı günlər qaldı. Yəni Qəddafin bir məsələ aydındır ki, Qəddafi ölkəyə nəzarət eləmir. Hətta Trablusa, yəni Tripoli şəhərinə də nəzarət eləmir. Ölkənin Tripolində əsas nəzarət elədiyi məntəqə tutaq ki, Əl-Əziziyyə qapısı deyilən hissədir, orada onun qərargahı yerləşir. Əl-Əziziyyə bölgəsi də Liviya xalqı üçün çox ağırlı bir, faciəli bir yerdir. Orada Qəzafi rejiminə qarşı vaxtilə 70-ci illərdə ayaqlanmış gənclərə qarşı qırğın törədilmişdir. Bu, həmin orada yerləşir və ora nəzarət edə bilir. Bunun güvəndiyi qüvvələr də deməli ölkənin doğrudan da silahlı qüvvələrinin bütünlükdə deyək ki, sistem yoxdur, yəni sistem çöküb.